Kuzul'da ziyaret ettiğimiz en birinci ev. Dərisindən ağızlıq düzəlir da, o da təmiz yoğursan, qurudursan. Üzümüzdən ilə qıraq, ilə paxıl desin, əyri desin, insandır. Əl uzadıq bir gül dərdim, nə bağ bildin, nə də bağma, nə bağ bildin, nə də bağma. Mehrə bizə keçmişdən qaldı, irəli tuluqda çalıq verdilər. Olay evlat için sessiz mezarı. Mermet ve bir tezgah nanan